Hazırım. Taleyin qisməti rast saldı bizi. Yolumuz hardasa qırılacaqsa, itirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, bu tellər mənimki olmayacaqsa, sən Allah özünü öyrətmə məni, hicran qorxusuyla göynətmə məni, əlimi əlinə öyrətmə belə, gözümü gözünə öyrətmə belə, özümü özünə öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm, biraz da sadədə uşaq kimiyəm, bala anasına qovuşan kimi, leylək yuvasına yovuşan kimi, arıq gül çiçəyə uyuşan kimi. Ey, mən də adama tez yovuşanam, sevgi atəşində tez alışanam. Amma ki, sönməyim çox çətin olur, sevgidən dönməyim çox çətin olur. Öyrətmə özünə, öyrətmə mənə. Bəlkə gözləmirdik bu xoş görüşü, yaman qəribədir dünyanın işi. Heç vaxt yollarında dayanmadığın, heç həndəvərində dolanmadığın, gəlib birdən sədənəşir nə olur? Ömrün içində ömür doğulur. Bu şirinim acı olacaq isə, bir qismət çiçəyim solacaq isə, öyrətmə özünə, öyrətmə məni. Könlümdə yerim var, qopmaz yerindən. Bir haça budağı əkiz ləçəyi, ayırmaq olmursa bir-birindən, məni də ayırmaq çətindir axı. Öyrətmə özünə, öyrətmə məni. Yox buna taqət, yox buna tabım, əlim əlindən üzmək əzabım, sonra bu əzaba dözmək əzabım. Yoxsa da könlümün sınaqları var, hicranın köz basmış yanıqları var, mənim dərdlərimin ayaqları var. Harada olsam gəlib tapacaq məni, yaxıb yandıracaq olacaq məni. Gəl mənə özünə öyrətmə belə, əlimi əlinə, gözümü gözünə, üzümü üzünə öyrətmə belə.